Yardımlu Rayon Təhsil şöbəsinin müdiri Manav Balışov bildirdi ki, 2014-2015-ci tədris ili üzrə tədbirlər planına uyğun olaraq məktəblərdə qışa hazırlıq işləri yekunlaşmaq üzrədir. Son illər Yardımlıda aparılan məktəb tikintiləri ilə əlaqədar yeni binaların hamısı müasir istili sistemləri ilə təchiz olunub. Rayondakı 80 məktəbdən 21-i maye yanacaq, 4-ü isə təbii qazla qızdırılır. Digər məktəblər isə 55 məktəbimiz odun yanacağı ilə qızdırılır bu tədris ili üçün, yəni qışa hazırlıqla bağlı məktəblər odun yanacağı ilə təmin olunmuşdur. Bütün məktəblər qış hazırlığıla bağlı heç bir problemimiz yoxdur. Bununla yanaşı, bəzi məktəblərin dam örtüyünün, sıradan çıxmış qapı və pəncərlərinin dəyişdirilməsi, elektrik xətlərində olan nasazlıqların aradan qaldırılması istiqamətində lazımi işlər görülüb. Şagirdlərə təhlükəsizlik qaydalarına riayət etmələri ilə bağlı ətraflı məlumat verilib. İstiliyi problemi ilə yanaşı, müəllim çatışmazlığı yaşanan məktəblərin də bu il çətinliyi nisbətən aradan qalxıb. Belə ki, bu ilki imtahanları uğurla verən müəllimlərdən 16-sı artıq yardımlı məktəblərində fəaliyyətə başlayıb. Mehmet Əsif və Şəhriyar Əşbərov yardımla